Gold Liga'da birinci turun dördüncü oyunu başlayır. Bugün Gənclik komandası ile Vunex komandası sizə gəlir. Hal-hazırda top Vunex komandasının üzvü İsmail'daydı. İndi Elmədin. Elmədin top itirdi. Sadiq komanda yolbaşı ilə oynadı. Ali itirdi. İsmail. Vunex komandası indi hücum qurmağa çalışmadı. Nur Ali komanda yoldaşı ilə oynadı. Gənclik komandası. İndi Gənclik komandasının hücumu necə olacaq? Ər-Rəhmana top çatmadı. Akşın başlayıb, qapıcı Akşın, Vunex komandasından topu. Elməddin, İsmail. Nur Ali. Top Aydın'dan çıktı. Hakimse bildirir ki Vunex komandası başladı. Aydın başladı topu. Zərbə alınmadı. Nurəli zərbəsindən sonra top qapıdan keçmədi. Anar. Elməddin. Elməddinin zərbəsi qeyri dəqiq qalır. Aydın başlıca topu. Hakim yerlerinin devam etmiyor. Elmədin zərbəsi. Özel bir zərbə elmədi. Son anda kapısı. Elman imkan vermədi. Top kapıdan keçsin. İkinciden zərbə başlayacak. Yusif. İsmail. Elmədin. Elmədin neyin yeter? İtirdi topu. Rəhman. Anar. Elməddin. Yusif. Aydın. Yusif. İsmail. Gerek İsmail'in zərbəsi. Necə olacaq? Zərbə zərbəsini deyil. İsmail'in zərbəsi. Top qapının üstündən keçir. Vunex komandasının hücumu dəqiq alınmadı. İsmail. Gənclik komandası Nur Ali. Nur Ali keçir rəqibini. Komanda yolaşını atır. Sadiqə pas attı ama Sadiqə top çatmadı. Anar. Komanda yoldaşı Yusif hazırlar.
Top komanda yolaşa çatmadı. Zərbə. Qeyri dəqiqə alınır. 50 zərbəsindən sonra qeyri dəqiqə alındı. Elmədin. Aydın. Qatından başlayır topu. Gənclik komandası Ər-Rəhman. Ər-Rəhmanın pası komanda yoldaşına. Əli. Nuralin oynadı. Əli. Əla bir pas İsmaila. İsmail yenəcək. Qapıya doğru zərbə. Qapıcı yerində durur. Qalıman yerindədir. İsmail. Elmədin. Top Elmədinə çatmadı. İsmailin pasından sonra top Elmədinə çatmadı. Orxan. Əli. Anar. Yusif. İsmail. İsmailin zərbəsi qapıcı yerindədir. Qapıcı Elman yerindədir. Gənclik komandasından. İndi görək nə edəcək. İsmail. Yusif. İsmailin zərbəsi alınmadı. Aydın. Aydının zərbəsindən sonra top qapdı. 1 dəqiqə qaldı. Elmədi. Yan xəttdən başlayır Əli topu. Gəncə komandası İsmail. İsmailin zərbəsi top sonda. Nurəli. Top Nurəlidədir. Nurəli keçsin rəqiblərini bir-bir. Timeout hakim bildirir. Bu oyun. Timeout bitti. Elmədin, İsmail. Hey,
Sağ değil. Yusuf. Smayıl. Elman. Ali ile oynadı. Zerbe. Növbəti zərbə gəlir. Nəhətdən başlayacaq topu. Gəzli komandasının üzvü. Akşin. Akşinin pası bir dəqiqə qalmır. Ana. Nurəlli zərbəsi son anda. Qapçı yerindədir. Aksin yerindədir. Orxan. Əli. Çin. Orxan. Əli. Komanda yoldaşını oynuyor. Kesti rəqibini. Orxan top itirdi. Hələ ki oyunda hesab açılmayıb. Ana. Yusif. Orxan. Komanda yoldaşına pası Nurəliyə pas çatmadı. Ali kesti rəqibini. İsmail. Nurəlidən top. Nurəli nə edəcək? Nurəli zərbəsi və gol. Topu 9-luğa vurub. Gənclik komandası 1. Yunus komandası 0. Gəlin qonaq təşkilatına baxaq. Əla bir gol izlədik. Oyunda hesab açılır. Gənclik komandası bu oyunda 1-0 hesabı ilə önə keçir. İsmail. Zərbəsi yaxşı alınmadı İsmailın. Top qapının xeyli üstündən keçir. Əli. Ər-Rəhmana pas atdı. Ər-Rəhmana pas atmadı. İndi Aydın yan xəttdən başlayır topu. Vunex komandasından. İsmail. Akin bildirir. İsmailə qarşı çobudluq var idi. Nurəli tərəfindən. İsmail. Qapçı Elman yerindədir. Rəhman. Əli. Anar. Elmə.
Mədin. Qoymadan əsə top istindən təhdid. Elmədi. Ər-Rəhman. Hakim Ələk oyunu dayandırıb. Yan xəttdən gənclik komandasının oyuncusu başlayacaq topu. Sadiq başladı indi Nurəli. Əli. Ər-Rəhman. Əli. Zərbə. Nurəli. Ər-Rəhman. Ər-Rəhmanın zərbəsi və gol. Gənclik komandası bu oyunda 2-0 hesabı ilə önə keçir. Gəlin qonaq təşkilatına baxaq. Əla bir gol izlədik Ər-Rəhman ifasında. Komandasının ikinci golunu vurur. Unix komandası indi. Yan xəttdən topu başlayacaq. Anar. Top Yusifə çatmadı. Əli. Ər-Rəhman. Orxan. Elmədin. Yusif. İsmail. Yusif zərbəsi və gol. Hesab arasında Cəbər qazalı. Gəlin qonaq təşkilatına baxaq. Hesab 2-1 oldu. Bunex 1. Gənclik komandası 2. Bir top fərqi ilə öndədir gənclik komandası bu oyunda. Əli. Əli nəyəcək? Rəli. Əli ilə oynadı. Axtın topu uzaqlaşdırdı. Orxan. Nurəli. Nurəli.
Yusif. Er-Rahman. Er-Rahmanın zərbəsi qapçı. Elman. Nurəlinin zərbəsi sonra qapçı Akşin topun qapından keçməsinə imkan vermədi. Ər-Rəhmanın zərbəsi son anda Akşin yerindədir. Ələk oyunda hesab 2-1-dir. Gənclik komandasının üstünlüyü davam edir. Ər-Rəhman top itirdi. Hakim ikisinin bitdiyini elan edir. Komandalar fasilə yollanır. Zərbə. Yaxşı zərbə vurmuşdu. Artıq ikincisi başlayıb. Yusif. Gəncə komandasından üçün yaxşı zərb olmuş qapıya. İndi İsmail. İsmail'da da top. İtirdi top İsmail. Ər-Rəhman. Ər-Rəhmanın zərbəsi də qol. Hesab 3-1 olur. Gəncə komandası bu oyunda 3-1 hesabı önə keçir. Gəlin qonu təşərinə baxaq. Anlarla oynadı. Elməddin İsmail'la oynuyor. Elməddin. Kamranın zərbəsinə top alınmadı. İsmail. Yusif. Yusif. Yusif'in zərbəsi son anda qapçı Elman komandasını real qoldan xilas elədi. Elməddin küzdən başlayır. Nunes komandası topu zərbə İsmail'dan. Qapçı yerindədir Elman. Orxan, Ər-Rəhman.
pressingi var Vunex komandasının. Hayır. Kamran. Zerbe. Elmedi topa çatacak mı? Çatabilmedi. Top kapıdan kesmedi. Smayıl. Elmeddin. Elmeddin'in zərbəsi. Sonda top. Əliyə deyərək istiqamətini dəyişir. İkincidən zərbə yerinə yetirəcək Elmeddin. Vunes komandasının hücumu olacaq mı? Smayıl. Komandaya gol lazımdı. Komandaya gol lazımdı. Aydın'ın zərbəsi alınmadı. Ər-Rəhman. Ər-Rəhman top kapı dirəyindən qayıdır. Az qala hesab 4-1 olacaqdı. Sadiq. Sadiq komandadaşı əlinlə oynayır. Əlinin pası qeyri dəqiqə alınır. Elmeddin zərbəsi top kapıdan aralı keçir. Gəlin qolun təkrarına baxaq. Gənclik komandasının oyunçusu Nurəlidən gözəl bir qol izlədik. Hesab 4-1 oldu. Hesab arasındakı fərq bir qədər də artdı. Anar, Yusif, İsmail. Gerek Vunes komandası sözünü qura biləcək mi? Elmeddin. Elmeddin'in pası atmadı. Sadiq. Top Sadiq'dədir. Son anda Elmeddin müdaxilə qoyur topa. Nurəli. Nurəli. Keçsi rəqibini. Ər-Rəhman. Hakim bildirir Ər-Rəhmana qarşı qapçı. Aksin çobu da oynayıb. Təhlükəli yerdən cərmə zərbəsi olacaq. Gənclik komandası təhlükəli yerdən cərmə zərbəsini yerinə yetirməyə hazırlaşır. Əla bir pas. Kamranın zərbəsindən sonra yaxşı vurmuşdu zərbəni. Topu qapıya amma top qapıdan keçmədi.
Vali, Errahman, Orhan, Kamran. Şöyle Kamran dinleyecek. Kamran yoldaşını oynuyor. Orhan. Akışın yerindedir. İsmail. İsmail. Elmeddin'ə top çatdı. Lakin Elmeddin istədi kimi vura bilmədi. Top ayağından başa getdi Elmeddin'in. Kamran. Kamran komanda yoldaşını oynadı. Kamran və gol. Gəlin qol təkrarına baxaq. Hesap 5-1 artıq. Sadiq. Sadiqin zərbəsi. Paçı satmaq istəyirdi amma alınmadı. Zərbə qapıdan keçmədi. Elmədin. Ali İsmail İsmail. İsmail'in zərbəsi qeyri dəqiq alınır. Qapı istədiyi kimi qapı istiqamətləndirə bilmədi İsmail. Orxan Əli ilə oynuyor. Gənclik komandası hücum qurmağa çalışacaq. Gəldi! Sadiq, Kamran. Zərbə. Nurəlinin zərbəsi. Qapının üstünə keçir. Aydın. Elmeddin. Elmeddin'in zərbəsi və gol. Hala bir gol izlədi Elmeddin'dən. Hesab 5-2 olur. Bu next 2. Gəldi komandası 5. Gəlin gol təkrarına baxaq. Bir qədər özünə gəlməyə çalışır Vunex komandası bu maçda. Əlbəttə gənclik komandası ardıcıl hücumlar qurmağa çalışır. Elmeddin'in qolundan sonra komanda ümidləndi Vunex komandası. İndi Əli. Əli nə edəcək? Komanda yolaşına oynamağa çalışır. Top komanda yolaşına çatmadı. Yusif, Aydın. Aydın keçdi rəqibini. Keçisi birində. İsmail oynadı. İsmail. Sonda top. Orxandan çıxdı. Gənclik komandasının
müdafiəçisindən. İsmail üçüncü zərbəni yerinə yetirəcək. Anar. Aydın. İtirdi topu Münəs komandasının oyunçuları. Zərbə zərbəsi. İsmailə qarşı çobuzluq. Kamera. Zərbəsi qapıçı yerindədir. Qapıçı axışın yerindədir. İmkan verməli top qapıdan keçsin. İndi gənclik komandası uzun qurmaq şansı hələ keçirib. Əli, Kamran. Əli ilə oynadı. Kamran. Sadiq. Nur Əli ilə oynuyor. Zərbəsi. Blok qoydu Aydın topa. Gənclik komandası növbəti üçün durmağa çalışdı, alınmadı. Kabutlu İsmail tərəfindən Rəhmana qarşı. Hakim sarı bələyə göstərir İsmaila. Kamran. Kamranın zərbəsi sonda top Elmədinə dəyir, istiqamətini dəyişdi. Anar, İsmail. İsmail Aydınla oynuyor. Aydın, nə yetər? Təhlükəli yerdən cərmə zərbəsini yerinə yetirəcək Bunes komandası. Gənclik komandasının oyunçuları canlı səhv qururlar. Görək hakimin işarəsində top qapıdan keçəcəkmi? İsmail! İsmailin zərbəsi son anda qapıcı yerindədir Elman. Əla qurtarış gəldi qapıcıdan. Anarın pası dəqiq alınmadı komanda yollaşına. İndi top gənclik komandasındadır. Yan xəttdən başladı komanda topu. Sadiq. Sadiqdədir top. İtirdi topu Sadiq. İsmail. Nurəli. Ər-Rəhman.
Zərbə və gol! Sadiqin zərbəsində top qapıdan keçir. Gəlin qonu təkərinə baxaq. Gənclik komandası 6, Bunes komandası 2 olur. Rəhman. Ana Elmeddin. Elmeddin itirdi topu. Cərmə zərbəsi yerinə yetirəcək. Bunes komandası topun arxasında İsmaildir. İsmail. Hakim küzdən zərbə bildirir ki, toxunuş var idi. Qapısı Elman tərəfindən. Elməddin. Nurəli. Ər-Rəhman. Sadiq. Sadiq nəyini edəcək? Top Sadiqdədir. Əli. Elməddin. Topa ələ keçirir Vunes komandası. İsmail. Yusif. Anar. Elməddin. Kimdən oynayacaq Elməddin? Elməddin topu itirdi. Yan xəttdən başlayır. Gənclik komandası Sadiqin zərbəsindən sonra Nurəli ona pas atdı. Sadiqin zərbəsindən top qapıdan keçmədi. Qapıdan xeyli aralı keçdi. İsmail. Ər-Rəhman və gol. Gəlin qolun təkrarına baxaq. Komandası 7, Bunes komandası 2. Oyunda son anlar gedir. Yusif itirdi topu. Sadiqin zərbəsi. Son anda blok qoyuranlar topa. Əli. Elməddin. İsmail vurdu. Zərbəsi dəqiq alınmadı. Ər-Rəhmanın zərbəsi top qapı üstündən keçir. Komandasının növbəti qolunu vura bilərdi Ər-Rəhman. Yusif. İsmail. Hakim oyunu bitirir. Gənclik komandası bu oyunda 7-2 hesabı ilə qalib gəlir.